Muhammed salam. Salam. Sənin adın nədir? Muhammed. Sənin adın nədir? Muhammed Nağır. Neçə yaşın var? 2 yaşım var. 2 yaşın var. Hı. Səni kim yaradıb? Allah yaradı. Maşallah. Allah hardadır? Hər yerdədir. Hər yerdədir. Hı. Sən kimi çox istəyirsən? Allah'ı sevirəm. Maşallah. Maşallah. Muhammed, Hı. və sən kimsən? Allah'ın qulu. Allahın qulu. Hı. Dinin nədir? İslam dini. Əqidən nədir? Şia. Maşallah. Neçə imam var? 12 dənə. Neçə peyğəmbər var? 124 min. 124 min. Hı. Maşallah. Muhammed, Hı. peyğəmbər bizə nəyə əmanət qoydu getdi? Əmanət. Kur'an və Əhl-i-Beyt. Quran və Əhl-i-Beyt. Kur'an və Əhl-i-Beyt. Maşallah. Ya Muhammed, Hı. peyğəmbərin qızının adı nədir? Xanım Fatıma. Maşallah.